Bismillahirrahmanirrahim. Assalamu alaykum. Hürmetli televizyon izleyiciler. İstiklal gündelik haberler programımızı görüşenlerine kızgın karşılaşalımız. Ben Abdullah Yalqın. Programımızda vatanımız Şarkı Türkistan ve dünya gün tertibinde bulup atkan en muhim haberlerini huzurunuza sunuş qıtırışımız. Qınamızı diqqətinizlər ekranımızı bolsun. Kırgızistan Xitayının qarız tuzuğuna düşkən. Xitayının qarız tuzuğuna düşkən Kırgızistan amansızlıqdan Xitayının qarız qaytırış vaqtını keçiktirishni tələb qılğan. Kırgızistan Xitayının bir balbağ bir yol soru planındaki terakki kılmağın ve terakki kılavatkan devletleri karatkan kariz tuzluğunun təsirine en köp kuşurgan devletlerden biri. Kırgızistan Prezidenti Sorunbay Seyşembe günü Xi Jinping'e telefon kılıp, Kırgızistan'da virus tarqılıp ketkeldiki. Yuqumu karıştırış için iktisari cihetinin qiyin ahvalda kalgılıqını. Şu sebeplik Xitay'a kaytırılığın karizin vaxtını keçiktirip birişini tələb kılgan. İlginizce Sorunbay yana Xi Jinping'in sağlamlık buyumları yardım kılışı tələb kılgan bulup, Xi Jinping bunun koşulgan. Ama Sorunbay'ın kariz türeşi kolaylık şarayet yarışıp biriş tələbine hiç kandak inkası bildirmegen. Otra Asiya devletleri, Xitay'ın bir balbağ bir yol soru planının kariz tuzukluğu birbirlep düşken bulup, Kırgızistan bolsa Xitay'ın en köp kariz alğan devletlerinden biri. Merum bol işe, Kırgızistan Xitay'ın köplep kariz alğan devletlerinin tizimdeki de dünya boyunca 5. orunda dururken, kariz sonması Kırgızistan milli daramatının 30%'ni ilgileydikken, Xitay növette kariz kaytıralmağın devletlerdeki muhim port ve bazarda ilgili bölüşlenmirge, bu devletlerge zorungarlık siyasi yürgüzmekte. Yağlıq çıkışı karşı çıkan müdir vezifesini elip taşlandı. Şivisiya hükümeti yağlıq çektaş tüzümünü icra kılmağın mektep müdürünü vezifesini elip taşlayan. Şivisiya'nın Sikuni rayonu Skrup nayisi de şehirlik hükümet tarafından yolu koyulan mekteplerde yağlıq çıkışını çektaş tüzümünü eyiplep icra kılmağın Berastamus mektebinin müdürü Maddaas Lidholim Skrup şehirlik hükümet tarafından hukukunu elip taşlanan. Məlum bu işçe, Skrup şehirlik hükümet meclisi 5 ay aldı da 13 yaşının küçük okuyucularının yağlıq çigişini çekilgen. Nahiyyedeki Brastamussi mektibinin müdiri Matta Aslodilim çeklimini etiraf kılmaydı kallıqını ve öz mektibi de onu tətbiq kılmaydı kallıqını bildirgen. O hükümet kararını icra kılmaydı kallıqını ilan kılgandın ki bir kancı kitim ölüm tehditlerini tavşırıp algan. Aygül Turakhon nüfus yetkiliğindeki sebeplik 10 yıl kesilgen. Kırım agentliğinin tönügünki haberde bildirilmişçe, Xitay, Şarkı Türkistan'da nüfus yetkililerini cinayetçi Katar'ı cezalıgan. Haberde, Şarkı Türkistan'ın Golcu şehirde oturuşluk Aygül Turakhon'un 2010 yılı başka bir yazıgı nüfus yetkililiği. Xitay'ın yetkililikin onu ceza lagirini kamağallıgı. Aygül Turakhon, Xitay'ın Şarkı Türkistan'daki korcak organlarının təsdiqi bilen nüfus yetkiliğen bolsa mı? Xitay'ın nüfus yetkiliğinin yanında cinayet hesaplıqallığı bildirilgen. Aygül Turakhon, lagerdeki mezgilde Xitay bihaterli xadimleri onu kaydı təşürgen. Neticede, çeklendigen dini mezmundaki hücretlerini tunuşturuq əvətken diyen töhmet bilen milli kəmsizki kutratqılı kiliş ve devlet bihaterliki ziyaniyet güzüş katarlıq cinayetlerine artıp, 10 yıllık kamak cezası hüküm kılgan. Xitay okutkucusu Xitay komünistlerinin cinayetini paş kılgan. Kerim agetliği 15. April bergen haberde ismini aşkarlaşını halimaydıgan Xitay okutkucusu Xitay komünistlerinin Şarkı Türkistan halkının medeniyetini yokutuş için çoşkı göçü ilişki mecburlaydıgallıkını aşkarlıgan. Şarkı Türkistan'a pidayı okutkucu bulup bargan Xitay okutkucu muhburga Xitay Komünist Partisi 2019 yılı 5. ayda Şarkı Türkistan'ın Kaşgar'da Uyghur okuyucularına komünizm ideolojisini sunduruş ve Xitay medeniyetini ügütüş için məxsus kurs açqallığını. Kursta Uyghur okuyucularına Xan medeniyetini ügetkeldiğini. Uyghur okuyucular ügündüğün dersler içinde Çoşkı Göşiyiş Emini dersin bar ekeldiğini. Ders başlayıştın burun vətənpərverlik ve siyasi ideallerini ügütüdüğallığını. Uyghur balları Xitay'ın Çağan Bayramı'nı təbrikləş faaliyetlerine katnışıqı məcburluğundu qallıqını aşkarlıqan. Xitay okutkısı yana çoşku göşü yiyiş,
Müslümançı bolmagan peçini preneklerin yiyişine ret kılgan Uygur ballarının mektepten gayip bulup ketkeldeki. Onun mektepten gayip bulgan okuguşlarının sürüştükleriş arkalık onlarının lagırgı kamap koyulgallıkı bilingeldikini aşkarlıgan. Trump virüsünün kilip çıkış mendesini teşhir vatımız. Reuters agentliğinin haberi bildirilse, Amerika Prezidenti Trump, Xitay virüsünün Wuhan tecrübəxanasının çıkan ya da çıkmağallıqını təşhir vatqallıqını bildirgen. Amerika Taşkı İşler Ministeri Mike Pompeo mu bu haqda ifade bildirib, Xitay tarafının virusla alaqadar barlıq uçullarını aşkar tutuşu lazımlıqını təkilgen. Növətdə virüsünün kilip çıkış mendesi talaş tatış kılınıvatkan mesele bulup, virüsün təbii şəkillengeldeki ya ki Xitayının təcrübəxanasının çıkanlıqı oxşaş bir neçə qaraş otturu qoyulgan. Amma bu qaraşlar təxi inik ispatlanmıqan. Növətdə Amerikada Xitay virüs bilen yoxlanğıçlar 650 mini yakıldaşkan bulup, qaza qılğıçlar 28 modun eşip getgen. Amerika Xitay virüsünün en eğri ziyini qoşturgan dövlət buluş bilen, növətdə virüs yoxmanın məsuliyyətini sürüştürüşünü küçətməkdə. Yəni bir şəhər Xitay bilən alaqısını üzdü. Avustraliya ABC xəbər torunun xəbərdə bildirilmişcə, Avustraliyadakı ən çox şəhərlərdən biri olan Vaga Vaga şəhəri Xitayının Kunming şəhəri bilən dostluq şəhər münasibətini toxtuş qərarını çıxarğan. Məzkur təklifni şəhərlik parlament əzası Paul Fonil oturuq qoyğan bulub, o yalğancılıq və közboyamçılıqını adat qılıb gəlgən Xitay Kompartiyasının Xitay virusu arqılıq bütün dünyaya afət elib gəlgəldikini. Öz şəhərinin bundaq bir komünist hakimiyyət bilən heç qandaq alaqada bulmasına kərəklikini bildirgən. Gərçə bir xısım əməldar onun bu təklifini irqçılıq dəb əyibləyən bolsunmu, o bunun irqçılıq bilən alaqısı yoxluğunu. Bu məsələdə Xitay xalqını əməz, bəlkə Xitay Kompartiyasını məqsəd qılğallıqını təkirgin. Vaga Vaga şəhəri 1988-ci ildən buyan Xitayının Kunming şəhəri bilən dostluq şəhər alaqısı qurğan. Məzkur təklif tünügün şəhərlik parlamentdə avazı qoyulub, rəsmi təsdiqlanan bulub, Xitay şəhəri bilən bolğan 30 neçə illik münasibətiki xatəmi bərgən. Kök Hilal Cəmiyyəti yardımlarının təxi yetərlik əməsliyini ilan qıldı. Kök Hilal İnsani Yardım Cəmiyyəti məsulları ictimai uçtur vasıtları bayanatı ilan qılıb, yığılğan yardımlarının təxi yetərlik əməsliyini bildirdi. Cəmiyyət rəisi Abdurrahim Əziz oğlu bayanatı da, hər qayıs təşkilatlarının həmkarlıqda qurulğan virus krizis yardım mərkəzinin 15 günün boyan dünyanın hər qayıs caylarından yardım topluqallıqını. Bu cəriyanda mərkəzin Türkiyədəki vəkili sübdədə 10 kişinin yardım ehtiyaclıq bolğan ailələrini biriktirib çıxqallıqını, hazırqıca 2300 ailənin tızımlanqallıqını bildirdi. O sözü deyənə bu ailələrinin qısqı vaxt içində bir qısım yardımların tapşırı aldıqallıqını. Amma yığılğan yardım sonmasının təxi yetərlik əməsliyini bildirdi. Və dünyanın hər qayışı cəylərdəki Şərqi Türkistan xalqının yeni yardım qolunu sunuşu çağırdı. Hörmətli televizor görüşlər, şuna qalıb bugünkü xəbərlərimiz müşahidə axırlaşdı. İnşallah ətik proqramımızı görüşükcə sizlərinə cənabı Allah tapşırmız. Şuna qalıb proqram axırda ekran arxısındakı barlıq xizmət təşrimiqə köpdün köp rəhmət edəmən. Assalamu alaikum və rəhmətullahi ta'ala və barakatuhu.